Nitq qüsuru, fobiyalar, əsəb, stres və gərginlik. Bu kimi xəstəliklər bəzən elə anadan gəlmə yaranır. Əksər hallarda uşaqlardakı bu problemləri valideynlər görməzdən gəlirlər. Son illərsə həkim və ya mütəxəssislərin tövsiyələrindən yararlanırlar. İşlədiyim yerdə logoped fəaliyyət göstərib. Və logoped psixoloq yanına az valideyn olmayıb ki, uşaqların gətirib. Ehtiyac olarsa aparmaq lazımdır, bəli. Nəvəm aparıblar. Psixoloq yanına aparıblar, psixoloq ona baxıb, onun çətinliklərini, psixoloq çətinliklərini müəyyənləşdirib müəyyən qədər. İndi qabaqca nisbətin biraz yaxşıdır. Xeyr, yəni indiyə qədər qətiyyən olmayıb, ətrafında istərsə də öz ailəmdə xeyir olmayıb. Ən çox müraciətlər isə logopedlərədir, çünki əksər uşaqlarda nitq qüsurları müşahidə edilir. Nitqin inkişafına təsir göstərən əsas amillər isə bioloji və sosial-psixoloji faktorlardır. Nitq özü psixi bir prosesdir. Ona görə də nitq nə qədər erkən yaranarsa, nə qədər nitq rəvan və səlis olarsa, bir o qədər də uşağın psixikasına müsbət təsir göstərir. Çünki bilirik ki, nitq anadan gəlmə qabiliyyət deyil. Nitq sonradan yaranan bir prosesdir. Logopedin əsas işi artikulyar aparatı bəzi uşaqlar var. Artikulyar aparatları hərəkətsizdir, yəni amimik formadadır da. O da uşaqların səsləri düzgün tələffüz etməsinə mane olur. Proqramlar yaşa görə fərdi dəyişir. Nitq qüsuru psixoloji inkişafa çox ciddi təsir göstərir. Buna görə də logoped və psixoloqlar belə problemli uşaqlarla birlikdə çalışırlar. Uşaq inkişaf sahəsi ilə bağlı mən onu vurğulaya bilərəm ki, burada əsasən autizm, Down sindromu, əqli gerilik, mental retardatlar bu kimi hallar çalışılır ki, və uşaq inkişaf sahəsində də qorxular, fobiyalar, takıntılar, tiklər, əsəbilik və bu kimi hallar daha çox çalışılır ki, bu iki əsas sahəyə bölünür. Bugünkü gün çox təəssüflər olsun ki, mütəxəssislərin sertifikasiyası aparılmır. Çünki yəni sahədə çox böyük bir qeyri-ixtisasçılar bugünkü gün uşaqlarla məşğuldur. Bu isə problemin həllini daha da çətinləşdirir. Ona görə də valideynlərdən diqqətli olmaq tələb edilir. Uşaqlar peşəkarların xidmətlərindən nə qədər tez yararlansalar, müsbət nəticələr də bir o qədər erkən əldə edilər. Zərimtac Mayıs qızı Emin Tağıyev, Çinarə Vaqif, Telesəhər.